Azərbaycan Peşəkar Boks Federasiyasının dəstəyi və Qara Papaq Fight Club and Promotionun təşkilatçılığı ilə Bakıda növbəti dəfə peşəkar boks üzrə reytinq döyüşləri keçirilib. Gecədə yüngül, orta və ağır çəki dərəcələrində 7 döyüş reallaşıb. Görüşlərini qələbə ilə başa vuran Elmur Məmmədov, Novruz Seynov, Taliyel Cəfərov, Cazım Umudov və Ayxan İsmayilov aktivlərinə reytinq xalları yazdırıblar. Qeyd edək ki, təşkil olunan bütün döyüşlər boksçuların reytinq qeydiyyatına əlavə olunub. Bədə ki Qara Papaq Fight Club and Promotion peşəkar boks federasiyası tərəfindən rəsmi olaraq qeydiyyatdan və lisenziya əldə edən təşkilatdır. Xəzərdakı təşkilat tərəfindən buna dair bu formatda bir neçə turnir reallaşıb və bundan sonra da davamlı olaraq keçirilməsi planlaşdırılır.